Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrafil enbiyai vel murselin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Rabbi şrah li sadri ve yessir li emri. Vahlul uqdeten min lisani yafqahu qawli. Allahümme allimna ma yenfa'una ve enfa'na bima allamtena ve zidna ilma. Amma ba'd. Geçen dəfəki dərsimizdə səhur barədə danışdıq və səhurun bərəkət olduğunu qeyd elədik və hansı yöndən, hansı tərəflərdən səhurda bərəkət var, onu da danışdıq. Və sonda da qeyd elədik ki, səhurun sünnəyə müvafiq olan, sünnəyə uyğun olan vaxtı ən sonuncu vaxtı, gecənin ən sonuncu vaxtı fəcr namazına az qalmış bir vaxtdır. Və bundan da bizə gətirdiyimiz hədisdən də məlum oldu ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm məhz o vaxt səhur edərdi, yəni səhuru gecikdirərdi. Və səhuru gecikdirmək Peyğəmbərimizin sallallahu aleyhi və səlləm sünnəsidir. Bugün isə İftardan danışacağıq. Yəni, necə ki, sahuru gecikdirmək sünnətdirsə, həmçinin iftarı da tezləşdirmək sünnətdir. Səhəl ibn Səd radiyallahu anhu rəvayət edir ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm belə demişdi. Lə yəzəlun nəsu bi xeyrin mə əccəlul fitr. İnsanlar iftarı tezləşdirdikləri müddətcə xeyir içindədirlər. Hədisi Buxari və Müslim rivayət etmişdi. Və bu hədis orucun ədəblərindən biri olan iftarı tezləşdirmək barədədir. Və iftarı tezləşdirməyin mənasına baxaq. Bəzi insanlar elə başa düşə bilər ki, iftarı tezləşdirmək deyəndə yəni, iftarı vaxtından tez eləmək, günəş batmamışdan əvvəl eləmək nəzərdə tutulur. Lakin bu düzgün deyil, bu belə deyil. İftarı tezləşdirmək deyəndə, yəni, günəş batan kimi iftar açmaqdır. Onu gecikdirməməkdir. Və bəzi insanlar, xüsusən də yaşlı insanlarda biz bunu çox görürük, onlarda bir yanlış bir düşüncə var bu barədə ki, onlar elə bilirlər ki, nə qədər çox orucdu qalsan, günəş batandan sonra nə qədər çox gec orucu açsan, o qədər yaxşıdır. Lakin bu düzgün deyil. Bu şeytanın onlara verdiyi vəsvəsədir. Onlar zənn edirlər ki, ibadətin vaxtını uzadırlar və buna görə daha çox savab qazanırlar, amma bu belə deyil. Yəni, bu da şeytanın onlara yaxınlaşdığı gizli bir qapıdır. Əslində, xeyir göstərir, lakin şərdir. Çünki sünnədə sabit olmuş Peyğəmbərimizin sallallahu aleyhi və sələmin əməlindən və sözündən sabit olmuş sünnə odur ki, günəş batan kimi oruc açılmalıdır. Onu gecikdirməyə ehtiyac yoxdur. İbadətin vaxtı var və son vaxtı orucun günəşin batmasıdır. Həmçinin orucu açmağı tezləşdirməyin xeyirlərindən, faydalarından, bərəkətindən də odur ki, Allah Taala iftarı tezləşdirən qullarını sevir. Necə ki bu, Əbu Hüreyradan radiyallahu anhu gələn hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləmin sözündə sabit olmuşdu. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurub, Qal Allahu Teala, İnna habba ibadi ilayya a'jaluhum iftara. Allah Taala buyurub, mənə ən sevimli qullarım iftarlarını tezləşdirənlərdir. Ən tez açanlardır. Bu hədisi Tirmizi, Əhməd və İbn Xüzeymə rivayet ediblər və İmam Tirmizi bu hədisə həsən demişdir. Və iftarı tezləşdirmək həmçinin Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin əməli idi. Və kim bunu edərsə,
Peyğəmbərimizin sallallahu aleyhi ve sellem sünnəsinə tabi olmağı qəsd eləsin, niyyətini belə eləsin və buna görə də əcr qazanır. Necə ki, Abdullah ibn Əbu Avfa radiyallahu anhu rəvayət eləyir ki, Peyğəmbərimizlə sallallahu aleyhi ve sellem səfərdə idi və o orucluydu. Günəş batdıqda oradakı cəmaatdan birinə dedi, ey filan kəs, adını çəkir orada, adını çağırır, bizə yemək hazırla. Yemək hazırla, yəni üyüdülmüş buğda və ya arpa ilə suyu qarışdır. Yəni iftar elədiyi şey o olmuşdu səfərdə. Və o da deyir ki, ey Allahın elçisi, bəlkə axşam olsun. Və Peyğəmbər sallallahu aleyhi ve sellem ona bir daha əmr eləyir ki, düş və yeməyi hazırla. Və bir neçə dəfə təkrar eləyir və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bir neçə dəfə ona bu cavabı verir, bu əmri eləyir. Sonra o yeməyi hazırlayır, yəni dediyim kimi üyüdülmüş buğda və ya arpa ilə suyu qarışdırır. Və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem ondan içir. Və sonra deyir, İzə rəəytumul leylə qad əqbələ min həhunə əftaras saim. Deyir, əgər görsəniz ki, gecə buradan, yəni bu tərəfdən gəldi, orucdu, orucunu açır, iftar eləyir. Burada da, yəni gecə bu tərəfdən gəldi, mənası odur ki, günəş batan kimi, oruclu iftarını açmalıdır. Bu hədisi də Buxari və Müslim rivayet etmişdi. Həmçinin hədisdə varid olub ki, daha doğrusu səhabinin sözündə, çünki indi oxuyacağım əsərin Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə nisbət olunması və olunmamasında, yəni səhabənin sözü olmasında ixtilaf var və bəzi alimlər bunun səhabənin sözü olduğunu səhihləşdirib və sabit olub ki, orucu açmağı tezləşdirmək, yəni iftarı tezləşdirmək peyğəmbərlərin əxlaqındandır. Abu Darda radiyallahu anhu deyir, Sələsun min əxlaqın nübuvvə, təcilul iftar və təxirus suhur və vadul yəmini ələşşiməli fissalə. Abu Darda radiyallahu anhu deyir ki, Üç şey peyğəmbərlik əxlaqındandır. İftarı tezləşdirmək, sahuru gecikdirmək və namazda sağ əli sol əlin üstünə qoymaq. Və bu hədisi İmam Heysəmi Məcmə-ül-Zəvaid kitabında gətirir və onu Tabaraninin Mucamul-Kəbir kitabına nisbət eləyir və onun məvquf olduğunu, yəni səhabinin Əbu Dardanın sözündən olduğunu tərcih eləyir. Yəni deyir ki, daha düzgün odur ki, bu Əbu Dardanın sözündəndir. Və bu əsərin mərfu gələn yolunu isə, yəni Peyğəmbərimizə sallallahu əleyhi və səlləm nisbət edildiyi yolu isə zəifləşdirir İmam Heysəmi. Lakin bir şey də qeyd eləmək lazımdır ki, belə məsələlər Səhabə öz ağlından, öz rəyindən deməsi mümkün deyil. Və ehtimal olunur ki, Əbu Darda radiyallahu anhu bunu Peyğəmbərimizdən sallallahu aleyhi ve sellem eşidib və belə rəvayət edib. İftarı tezləşdirmək yəhudilərə və nəsranilərə müxalif olmaq deməkdir. Onlara oxşamamaq deməkdir. Çünki bildiyiniz kimi biz onlara oxşamağı həm ibadətlərimizdə, həm adətlərimizdə onlara oxşamağı qadağan edilmişik. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub, لَا يَزَالُ الدِّينُ ظَاهِرًا مَا عَجَّلَ النَّاسُ الْفِطْرِ لِأَنَّ الْيَهُودَ وَالنَّصَارَ يُؤَخِّرُونَ Deyir ki, din insanların iftarı tezləşdirdiyi müddətcə zahir qalacaq, aşkar qalacaq, açıq qalacaq. Çünki yəhudlər və nəsranilər, xristiyanlar onu gecikdirirlər. Həmçinin iftarı tezləşdirmək insanlar üçün də asanlıqdır. Və dində qüluvva, şiddətliliyə, həddi aşmağa da
müxalif olan bir şeydir. Yəni, iftarı gecikdirmək, bayaq dediyimiz kimi, dində şiddətlənmək, həddi aşmaq deməkdir. Və bu ədəbi səhabələr, peyğəmbərlərdən sonra olan ən xeyirli ümmət, ən xeyirli nəsil səhabələr də tətbiq eləmişdi. Və onlardan bu barədə bir çox rəvayətlər bizə gəlib çatıb, səhih rəvayətlər. Və onlardan da biri bu odur ki, Amr bin Meymun Əl-Audi rahimahullah belə buyurmuşdu: "Kana ashabu Muhammedin sallallahu aleyhi ve sellem əsra'an nasi iftaran və əbta'ahum suhura." Deyir ki, Muhammedin sallallahu aleyhi ve sellem səhabələri insanlardan iftarı ən tez eləyənlər və sahuru da ən gec eləyənlər idi. Bunu Abdurrazzaq Musannəfində rəvayət eləyib və İbn Həcər Fəthülbəridə isnadının səhih olduğunu deyib. Əbu Atiyyə rəhiməhullah rəvayət eləyir ki, mən və Məsruq Ayşə radiyallahu anhənin yanına girdik və dedik: "Ey möminlərin anası, Muhammedin sallallahu aleyhi ve sellem sahabelerinden iki kəs var, iki kişi var. Onlardan biri iftarı ve namazı tezleştirir, o biri ise iftarı da namazı da geciktirir. Yani iftarı da məğrib namazını da tezleştirir, o biri ise biraz geceleyir. Ve Ayşe radıyallahu anh'a dedi: onlardan İftarı və namazı tezləşdirən hansıdır?" Və Əbu Atiyyə deyir, dedi: "Abdullah ibn Məsud." Ayşə radiyallahu anhə dedi: "Kədəlikə kənə Rasulullah sallallahu aleyhi ve sellem." Allah elçisi sallallahu aleyhi ve sellem də belə edərdi. Və bu rəvayəti də Müslim rəvayət eləyib, yəni səhihdir. Və bu rəvayətlərdən də məlum olur ki, Peyğəmbərimizin sallallahu aleyhi ve sellem səhabələri də iftarı ən tez eləyərdilər. Gün batan kimi iftar edərdilər. Və bu, müsəlmanların yoludur, müsəlmanların sünnətidir. Onlar səhuru gecikdirir, ən son vaxtında eləyirlər və iftarı da tezləşdirərək ən birinci vaxtında eləyirlər. Və bununla bugün kifayətlənək. Allahdan istəyirəm ki, Allah Taala bizi öz dinində fəqihlərdən eləsin, bizə öz dinini öyrətsin və həmçinin öyrətdiklərinə əməl etməyə müvəffəq eləsin və etdiyimiz əməlləri də bizdən qəbul eləsin və bunun mükafatını bizə çox sayda artıraraq versin və bu Ramazan ayında bizim hamımızı bağışlasın və bizə rəhm eləsin və bizi hidayət üzərində sabit qədəm etsin və bizi canımızı yalnız müsəlman olan halda alsın və bizi ən uca cənnətlərinə sakin eləsin. Vallahu ələm və sallallahu və səlləm ələ nəbiyyinə Muhammed.